Ve sonda Beynəlxalq Əlillər Günü ilə əlaqədar hamı üçün layiqli iş heç kim kənarda qalmasın mövzusunda konferans keçirilib. Əlilliyi olan şəxslər üçün bərabər məşğulluq imkanlarının və işə götürən təşkilatlarda onlar üçün inklüziv iş mühitinin yaradılmasını təşviq edən tədbirdə müxtəlif qurumların, o cümlədən dövlət və qeyri-hökumət təşkilatlarının nümayəndələri iştirak edib. Çıxış edənlər bildirib ki, əlilliyi olan şəxslərin əsas problemlərindən biri məşğulluğun təmin edilməsi, müəssisə və iş yerlərinin yaradılması ilə bağlıdır. Əlverişli mühit yaradılarsa, onların digər şəxslərdən asılılığı azalar, özlərini cəmiyyətin ayrılmaz hissəsi kimi hiss edərlər. Həmçinin qeyd olunub ki, əlilliyi olan şəxslərin sosial müdafiəsi və cəmiyyət inteqrasiyası bütün dünyada hökumətlərin və cəmiyyətin qarşısında dayanan mühüm vəzifələrdəndir. Daha sonra əlilliyi olan şəxslərin əl işlərindən ibarət sərgiyə baxış keçirilib.